Salam dostlar, hər birinizi salamlayıram. Axır ki, nəhayət ki, bu günlər sizlər üçün makiyaj videosu çəkirəm. E, uzun müddət ki, bilirsiz ki, ancaq vloglar, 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 çox üst-üstə vloglar oldu. E, i̇ndi nəhayət ki, artıq sizlər üçün burada özü sizlər üçün e, makiyaj videosu çəkirəm. Ə çox fikirləşdim kəsində nəf çəkimiz sizlər üçün. Ə, yəni çünki çalışıram ki, sizin istəklərinizlə ə, çəkim videolarımı ə, yorum bölümlərində oxudum, kommentlərdə YouTube ə, YouTube-da ə, bir makyaj videomun altına gəlmişdi ki, tələbələr üçün, yəni makyaj eləyisiz, tələbə makyajı, tələbələr üçün məsləhət bildiyiniz kosmetikalər, münasib qiymətli bir də ki tələbə makiyajı istirdiniz məndən çoxluqla. İ, ən çox o ok, yorum daha çox like toplayıb. Elə fikirləşdim ki, nədən də olmasın. Hətta indi bilirsiniz ki, bu arada təbrik edirəm universitetə qəbul olan, bütün tələbə adını qazanan bütün tələbələri. Həm də kələ fürsət düşmüşkən tələbələr üçün münasib qiymətli məhsullarımı göstərim. Münasib qiymətli məcə məhsullarım çox azdı məndə. Yəni amma bildiyim, məsləhət gördüyüm məhsullar var təbii ki. Və özümdə nələr ki, münasib bir az qiymətli olan məhsullar var. Bu gün onlara sizləri göstərəcəm. Bir də tələbələr necə universitetə getmək üçün makiyaj etməlidir, onu sizlərə göstərəcəm. Gəlin başlayaq makiyaja. Deməli ilk öncə dərimdə bu dəqiqə hal-hazırda heç bir şey yoxdu, heç nəmləndirici belə çəkmədim. Məndə olan 3 ədəd Garnier-ın, yəni bilirsiniz Garnier-ın münasibli qiymətləri 3 ədəd makiyaj təmizləmə suları var. Bu dərini sakitləşdirir, bir də makiyajı üzdən təmizləyir, dərini sakitləşdirir. yağlı olan suyudur. Bunu, yəni ki, çalxalayıb istifadə edirsiniz. Çox yaxşıdır, çox razıyam. Bir də bu arada qoxuları da çox yaxşıdır. Belə səfəh, təmiz belə qox qoxuları var. İkincisi isə bu demək olar sudur. Heç bir, yəni nə yapışqanlıq hiss eləyirsən, nə, nə bilim, üzündə ağır bir, yəni hissiyat olmur. O bəzən olur. Üzünüzü silirsiz falan, çox belə ağır gəlir sizə. Yəni bunda iminə o şeylər olmur. Bu da ki, silir makiyajı bu da dərini sakitləşdirir. Bütün tip dərilərə uyğundur bu. Ə bir də ə, həssas dərilərə də uyğundur bu. Bu bu isə ilk göstərdiyim ə, hətta qalıcı makiyajları belə silir. Bu üçüncüsü isə, bu isə ə, üzə parıdlıq, parıltılıq verir, təmizləyir, yəni həm təmizləyir, ümumiyyətcə makiyajı. Bu da həssas dərilərə uyğundur. Ə, yəni hər biri gözdən, üzdən, dodaqdan ə, makyajı silir. Mənim üzümə isə ə, bunu istifadə eləyirəm. Rozov olanı, belə onu öz dərəmə istifadə eləyəcəm çünki mənim dərəmim həssasdır. Yəni çöldən geldiniz, çöldə bilirsiz ki, ə, tozlu havalar olur. Üzümüzə toz hopur, mikrob olur. Onlar da səpgiy yol açır ona görə çalışın çöldən geldiniz dərininizi silin. Bilirsiniz ki, ən məşhur makiyaj silən məhsullardan biri olan Bioderma var. Mecə bunu ondan kıyaslayırlar. Yəni uyğun olduğunu, yəni eyni bir şey olduğunu düşünürlər. Gəlin keçək makiyaja. Makiyaj bazası olaraq bildiyiniz kimi, yəni makiyaj bazası istifadə eləyin hər zaman. Məndə olan Mac-dı, Mac-ın painterli rəngidir. Amma sizlərə isə məsləhət görürəm ki, yəni araşdırdım, baxdım. Ə, bilmirəm, ə, aranızda bəlkə də bilənlər var. Mebelinin color tattoo ə, krem bazları var. Onlar həm ə, kremovı tənqedir, həm də ki onu baza kimi də istifadə eləyə bilərsiniz. Ə, baxın, bu cür rəngləri var. Ordan bilmirəm görə bilirsiz, yox. Çalışaram ə, burada altdan sizlər üçün bu rəngləri qoyum ə əldə də baxın swatch-ları da görürsüz hal-hazırda. Bir çox rəngləri var, açıqdan tündlərə doğru doğru rəngləri var. Yəni rəngli olanları tək onu vurursuz, üstündən uşa heç onun çeyn vurmağa ehtiyac olmur. Amma rəngsizləri isə vurursuz gözünüzün üstünə, hansı ki, məndə indi rəngsizdir. Rəngsizləri isə vurursuz onun üstündən uşa istədiyiniz çeyni vura bilərsiz. Əgər ö, mövzumuz dediyim kimi tələbələr üçün universitet e, makyajıdırsa, çalışın çox da rəngli tenlərlə. Yəni rəngli tenlər istifadə eləməyin, çünki nəyə lazımdır? Universitet üçün məncə heç sizlər də etmərsiz. Yəni rəngli makiyajə ehtiyac mənəcə yoxdur. Sadə, gündlük, nə qədər yəni gənclik özü bir sadəlik deməkdir. Yəni ehtiyac yoxdur. Gəncsiniz, nəyə ehtiyac var? Çox belə ağır makiyajlar, rəngli makiyajlar, belə doldurasınız, 5 kilo makiyajı. Yüngül, sadə elədim, çıxdım. Ya Allah, yəmədədir. Məndə olanı dediyim kimi açıq rənglidir. Siz isə o dediyim mebelinin kataloqlarına baxa bilərsiniz. Yəni şəhərin bir çox kosmetik satılan yerlərində var onlardan görmüşəm. Çox yaxşıdır, yəni Çevrəmdə olan insanlarda da olub, özümdə test eləmişəm. Çox yaxşıdır. 24 saat qalıcıdır. Mən isə Mac-ı elədim çünki mənim elimdə onlardan yoxdu. Dədiyim kimi, indi sizə e, münasib qiymətli məndə olan e, ten paletlərindən göstərəcəm. Məndə 3 ədəd belə e, Color Pop-un e, belə tenləri var. Color Pop-u da burada qeyd eləyəcəm e, saytını. Aranızda yəqin ki, bunu tanımayanlar yoxdur. Tanımayanlar var, yoxdur. Varsa, e, yəni tanış olsunlar. Çox yaxşıdır Colorpopun məhsulları. Qiyməti ucuzdur, çox münasibdir. Yəni mənim çox xoşuma gəlir, istifadə etmişəm, çox xoşuma gəlir. Məndə bir də rumianası var belə, bir də belə bir rumianası var. Sonra kipləkləri var, bleskləri falan da var məndə. E, qiyməti də münasibdir, keyfiyyəti də çox yaxşıdır. Əgər bunları tapa bilmirsinizsə, məsələn, bizdə var, Mebelin çox yaxşı templateləri var. Revolutiona baxa bilərsiniz sonra, onun da çox gözəl templateləri var. Məndə məsəl üçün bu var, çox yaxşıdır. Bir neçədən içində rəng var. Ə, qiyməti də bunların münasib olur. İndi qiymətlərini bilmirəm, dəqiq neçədir. Morf-dən istifadə edə bilərsiniz. Morflərdə çox baha deyil. Əgər bunları tapa bilmirsinizsə, Mebelin çox, çox, çox gözəl ə 10 paletləri var. Sonra Vetan Wild var. Qiyməti çox ucuzdur. Keyfiyyəti də ki çox yaxşıdır. Ona da baxa bilərsiniz. Başqa belə, yəni mənim hal-hazırda əlimdə olan bunlardır. Mən indi əlimdə olanlarla çalışacağam ki, makiyaj eləyim, sizlərə göstərim. Yəni bunu mən digər makiyaj videolarımda da demişəm. İndi də təkrarlayırəm gözünüzün üstünə baza vurduqdan sonra nə edirik? Mütləq ə, açıq rəngli bir trim götürürük. Bu yoxdursa pudranızı da vura bilərsiz açıq rəngli pudranızı, yəni üzünüzə vurduğunuz pudradan da istifadə eləyə bilərsiniz. Burdan hər hansı bir açıq rəngi fərq etməz. Götürürsüz bir az fırçanıza və onu bütün göz qapağına nəyinirsiz? Bax belə yayırsınız. Yəni bunu dəfələrlə qeyd eləmişəm. Bir daha qeyd eləyirəm. Bunu biz Ə, belə eləyirik ki, çünki altda vurduğumuz həmin o kremli teyn göz bazası yapışqan olduğu üçün biz rəngli, kolleçnovu, rozovu və yaxud da nə rəng göy olsun, fərq etməz, ə, vurduğumuz rəng gözümüzün üstündə ləkə kimi qalacaq. Onu sonra yaymaq mümkün olmur. Ona görə mütləq çalışın açıq rəngli birinci teyni gözün üstünə belə yayın maksimum dərəcədə çalışın ki, ə, sadə bir makyaj eləyəsiniz. Yəni Cənin makiyajdar elilər qara, nə bilim burası da belə silinməyə yəqin ki, görmüsüz. Makiyaj elilər çeyn falan elilər, sonra belə nəmli saxlığa gətirib buranı belə təmiz silirlər. Belə xəttkeş kimi belə makiyajdar olur. Yəni onlara ehtiyac yoxdur. Bunları eləməyin. Mən indi eləyəcəm gözümün üstünə birinci sonlardan ikinci rəngi götürəcəm bir az. Gözün kənar hissəsindən baxın. Bir dənə belə qarışdırma fırçası götürürsüz. Qarışdırma fırçası, yəni belə yumru, yəni göstərim sizə. Baxın belə bir fırça götürürsüz. Gözün sonlarından belə dairəsel hərəkətlərlə, baxın belə içə doğru gəlirsiz. Münasib qiymətə doğudan çox məhsullar, yaxşı, həqiqətən çox yaxşı məhsullar var. Kisti çenə toxundurursuz toxundunuz zaman sırazı gətirib buralara qoymayın. Gözün sonuna qoyun. Bax götürdüyünüz çeyni bura qoyursuz, bax buradan başlayırsınız dağıtmağa. Baxın belə içə doğru. Sonra fırçada nə qalıb buralara ojə gətirə bilərsiz. Baxın sırazı göz formasını necə alır. Sonra isə Mən baxım belə açıq rəngləri elədim. İndi bax sonra bu rəngi götürə bilərsiz, burdan bu rəngi götürə bilərsiniz. Mən hətta ikisini də qarşıtırmaq istəyirəm. Çox maraqlı olar məncə. Biraz bundan, biraz bundan. Gözün baxın sonluğuna bir balaca qoyduz. İ yayırsınız. Baxın bu qədər yetərli. Bir dəqiqənin içində hazır eləyirsiz. İndi keçək digər gözümüzdə də. Bura biraz elədim. Tündlüyü də əlavə eləyək. Bu qədər. Bir daha qeyd eləyirəm. Çox-çox yaxşı məhsullar var. Yəni ucuzdur deyə vas keçməyin. Yəni elə ucuz markalar var ki, həqiqətən həmin o məşhur brendlərdən qat-qat yaxşıdır. Yəni eyni nəticəni almaq mümkündür, yəni həmin o ucuz dediyiniz məhsullarla. Əgər gözünüz böyükdüsə, o zaman gözün içinə karandaş çəkə bilərsiz. Əgər gözünüz böyük deyilsə, o zaman bir az tindən götürüb ə, alt kirpiyinizin diblərinə çenlərdən istifadə eləyə bilərsiniz. Mən indi burdan elə istifadə etdiyim çenlərdən biraz götürüb onun üçün biraz tünddən istifadə eləyə bilərsiniz. Mən məsələn burdan bunla bunu qarşılandırdım bu iki rəngi o zaman daha dolğun gözlər əldə etmiş oluruq. Demək olar ki, gözümüz hazırdır. İndi isə gəlin keçək dərimizə. Sizin hər hansısa dərinizə düşən bir nəmləndirici varsa, onu istifadə eləyin. Yəni əlinizin altında olan. Çünki nəmləndirici krem elə bir şeydir ki, öz dərinizə, öz hərənizin öz cilt tip özünə uyğun cilt tipləri var. Ona görə çalışın öz üzünüzə hansı düşürsə, e, o nəmləndiricidən də istifadə eləyin. Məsəl üçün mənim e, sizə məsləhət bildiyim Bioderma-nın çox gözəl nəmləndiriciləri var. La Roche-Posay-in çox gözəl nəmləndiriciləri var. E, L'Oréal-ın özünün nəmləndiriciləri var. Yəni baxın, dərinizə düşən, sevdiyiniz bir marka varsa, onlara mütləq göz yetirin. Məndə də, də Bioderma-nın belə bir e, nəmləndiricisi var, üz nəmləndiricisi. Onu istifadə eləyəcəm dərimə bir balaca götürürəm. Onu bütün dərimə çəkəcəm çünki mənim dərim bilirsiz ki, yağlıdır. Kremimizi təmiz qaydıqdan sonra indi keçək tonalniyə. E, Tonal krem olaraq da əgər cildinizdə çox böyük problemlər yoxdusa, e, bir balaca dərinizə pudra vurmaqla kifayətlənə bilərsiniz ə çünki çox da dərini yormağa ehtiyac yoxdur. Əgər yol hansısa bir nahiyəni örtmək istəyirsinizsə, o zaman Tanal kremləndən də istifadə eləyə bilərsiniz. Mənim də elimdə hazırda 2 ədəd münasib qiymətli Tanal kremlər var. Onlar da üş bitmək üzrədir. Maybelline Super Stay Tanal kremləridir. Bunlar da 24 saat qalıcıdır. Bu qədər götürdüm. Onu indi bütün dərimə bu yerdə sürəcəm. Nixon çox gözəl tana kremləri var. Revlonun çox gözəl tana kremləri var. Garnier-in bilmərəm. Sonra bu arada Maybelline-in çox gözəl BB kremləri var. BB krem də istifadə edə bilərsiniz. İçərisində SPF olanlar, məsəl üçün çox yaxşıdır. Dərinizi günəşdən də qorunmuş olarsınız. İndi isə keçək gözaltlarımıza. Gözaltımız üçün bütün dünyada çox-çox-çox məşhur olan, qiyməti də çox münasib olan bir ə, gözaltı konsiyerlərindən sizləri tanış eləyəcəm. Mebelinin anti-age eraser konsiyerlərindən sizi tanış eləyəcəm. Çox gözəldir. Əgər gözaltında çox belə ə, ağır qapatıcılıq istəmirsizsə, əgər gözünüzün altında çox belə böyük bir qüsurlar yoxdursa, gözünüzün altını daha işıqlı, daha fəra, nəmli tutmasını istəyirsinizsə, mütləq edin bu konsiyerləri əldə eləyin. Yəni bir çox yerlərdə görmüşəm satışda. Baxın, belə göstərəm sizə. Bir çox yerlərdə bu var. Qiyməti də ki, hə, bəzən indi bilmirəm yerlərdə neçədir. Yəni 10-11 manat civarındadır. Çox-çox gözəldir. Bir balaca əlimin üstünə götürdüm və gözümüzün altına çəkirik. Konsillor həmişə çalışın gözaltına istifadə edəyin. Tanal n, tanal kremlərdən istifadə etməyin. Çünki tanal kremlə biraz konsilorə görə daha ə, ağır olur. Daha yeni cildinizə uyğundur. Yəni gözaltı biraz daha həssas olduğu üçün çalışın konsilor istifadə eləyin gözaltlarınıza. Macın srazı bu gözaltından bu gözaltının fərqinə. Sonra ə, Maybelline Fit Me də seriyasının konsiloru da çox gözəldir. Onu da istifadə etmişəm uzun müddət özüm özüm üçün. Çox gözəldir. Hətta burada da olmalıdır. Unutmuşdum yani burada olduğunu. Çox-çox gözəldir. Yəni müştərilərimə də istifadə eləyirəm. Özüm də yəni dediyim kimi uzun illər istifadə eləmişəm bundan. Çox razıyam. Maybelline Fit me çox-çox gözəldir. Onun da qiyməti ilə bunla eyni qiymətdir. 10 manat, 11 manat falandır belə. Bu qədər. Konseylermizi e, də çəkdik. Bir də əgər dəriniz çox yağlıdırsa, bunun üstündən pudra da vura bilərsiz. Mən isə pudra olaraq indi hal-hazırda MAC-ın Mineralize pudrasından istifadə eləyəcəm. Sizlər məsəl üçün yenə də deyirəm Maybelline-in, Revlon-un digər-digər bir çox münasib qiymətli məhsullar var. Onları da yəni istifadə eləyə bilərsiniz. Onların pudraları da çox gözəldir. Bir də məsələn Airspun pudrası var, toz pudradır. Onu da vura bilərsiz. Çox gözəl pudradır. Məndə də var idi. Onu prosa halhazırda bitirmişəm onu. Hal-hazırda yoxdur. O da çox gözəldi. Əgər bütün üzünüzə vurmaq istəmirsinizsə, dediyim kimi pudranı, bir az pudranı götürürsüz. Hansı nahiyəyə ki? Baxın, bu hissələrə bronzer vuracaqsınız. İminə o hissələrə vurun pudranı. Mənim dərim yağlı olduğu üçün mən bütün vuracam. Çünki mənim dərim yağlıdır. Mən sevirəm Pudra'nı. Revelation markasının belə bir paleti var. Orda həm bronzları var. İlk videoda yadıma gəlir ki, bunu çəkmişdim. Rumiyanası var, belə qızıllı formasında var. Bunu çəkin kimi istifadə edə bilərsiz. Həm haylayteri var, həm bronzları var. Çox münasibdir bunun da qiyməti. Mən indi vuracam. Burada bir bronzları var. Onu biraz kisdə götürürəm. Çoxluğunu biraz atırsız. Bronzer olaraq istifadə eləyəcəm. Görürsüz nə qəşəng yayılır pudra vurduqdan sonra. Yəni çox da üzünüzü qarahtatmağa ehtiyac yoxdur. Ə, hətta sizə belə bir şey də deyim. Əgər misal üçün əlinizin altında tempaleti yoxdusa, əlinizdə misal üçün belə bir palet varsa, həmin bu gördüyünüz üzümə bronzer elədim rənglə gözünüzün üstünə çinləyə bilərsiniz. Yəni görürsüz ki, o rəngdədir. Yəni tək onu da istifadə eləyə bilərsiniz gözünüzün üstünə. Yəni çalışın əlinizdə olan məhsulları düzgün dəyərləndirin. Onu bir çox funksionallaşdırıb, yəni istifadə eləyə bilərsiniz. İndi gəlin keçək qaşlarımıza. Qaşlarımızı ilk öncə gəlin belə bir arıya özünüzə məsələn belə bir fırça da əldə eləyə bilərsiniz. Bir tərəfi belə qaşı doldurmaq üçün fırçadır, bir tərəfi də daramaq üçün belə bir fırçadır. Yəni bunları bir çox yerlərdə var, satılır. Ala bilərsiniz. Mütləq belə bir kistlərdə eləyin. Baxın, az öncə istifadə etdiyim bu templetindən bir rəng öz qaşıma uyğun rəngi tapıb onla qaşımı dolduracağam. Bununla qaşımı doldura bilərəm. Bir də artıq pul verib mastraf eləməyə ehtiyac yoxdur. Deyin, baxın nə qəşəng ki dəqiqən içində doldurdum qaşlarımı. Yəni əlinizdəki məhsulları çalışın, bir çox şeyə istifadə eləyəsiz. Bir də çalışın qaşınızı çox qapqara eləməyin. Heç sevmirəm o qaşı eliyiləri qapqara belə, elə bil tramvay yoludur. Çalışın təbiəti eləyin. İncə görsənsin. Bu qədər. Şempaletindən, əlimizdə olan şempaletindən qaşımızı nə etdik? Doldurduq. Qaşınızı da doldurup bitirdikdən sonra ə, müxtəlif markanın ə, rəngsiz qaş qelləri var. Heç bir rəng vermir, şəffaf rəngdədir. Baxın, belə bir tuş kimi qaş fırçasıdır. Bunu vurursunuz ki, qaşınız belə formada qalsın, gün boyu dağılmasın həm də gözünüzün üstü daha həcimlə, daha aydın, daha ıı, açıq görsənəcək. Çünki qaşlarınızı yuxarı daradıqda adamın gözü də baxışı da açılır. Baxın belə. Qaşlarınızı darayın. Əgər qaşını doldurmaq üçün elə xanımlar var ki, yəni qoş, qaşını üçün heçə doldurmağa ehtiyac yoxdur. O zaman təkçi ilə ıı, qaş kelindən istifadə eləyərək onla da kifayətlənə bilərsiz. Tama dolduranlar da mütləq bundan istifadə etsin. Eee, yenə də Maybelline seriyasından davam eləyəcəm. Məndə bir neçə dənə Maybelline tuşları var ki, hansı ki onlardan çox razıyam. Eee, sensasional e, belə bir tuşu var Maybelline, roza rəngdə. Onu məsəl üçün indi hal-hazırda çəkəcəm. Çox yaxşıdır. Yapışdırmır bir-birinə kipləri. Baxın, biraz belə avald kimidir, belə. O, kipriyə rahat olur çəkmək. Gəlin öncə kiplərimizi qıvıraq kipriyi qıvırdıq çıxısından. Bu arada liner çəkə bilməyənlər üçün də video çəkmək istəyirəm. Sırf vizyonu tam e, linerdan ibarət olmağını istəyirəm. Bir çox formalarını siz istəyirəm göstərim. Əgər istəyirsinizsə, yorum bölümündə mütləq onu da qeyd eləyin. Sizlər üçün onu da çəkim. Kipriyimizi qıvırdıq. İndi gəlin bu tuşu çəkim, həm də sizə göstərmiş olum. Baxın, elə həmin aval hissəsini götürürsüz. Belə bu formada çəkirsiz aval yerindən. Hı -hı, çox rahatdır istifadəsi də. Put-put yapış-yapış eləmir kibriyi. Çox gözəl ayırır dəndən. Kibriyi gözəl eləyir. İ çox yaxşı da burur. Baxın, sırazı effektə. Bu gözümə baxın. Və bir də bu gözünə baxın. Fərq yəqin ki ortadadır. Bir də dostlar, heç vaxt çalışmayın tuşu belə-belə eləməyə. O zaman tuşu daha ömrünü qısaldırsınız. Bir dəfə çıxartdınız və sı. Belə-belə elədikdə hava ilə təmas edib tuşu əksinə daha da tez xarab edirsiniz. Tuşumuzu da tamamladıq. İndi istəyirəm Rumyana çəkim. Rumyana olaraq isə o da Color Popun çox-çox şirin qablaşdırılması var bu arada Color Popların. Ə biri belə bir açıq rozovudur, çox-çox belə yüngüldür. Digəri isə ondan biraz daha tünd olan, belə qızıl-rozova, çəkili rozova kimi belə gedir. İkisini də vura bilərəm, amma bunu istəyirəm vurum. Çox da çalışın al yanaq olmayın. Qırmızı-qırmızı. Belə bir balaca. Amin üzümüzə kontr elədiyimiz palettdən bronz rəngi götürüb burnumuzun kənarlarına biraz rəng veririk. Onu da çalışın çox eləməyin, bir balaca yüngül keçsəniz yetərlidir. Highlighter bilmirəm dostlar, sizlər istifadə edirsiniz yoxsa eləmək istəyirsiniz yoxsa yox investisiya üçün. Əgər könlünüzdən keçirsə, sevirsinizsə çox cüzi, çox-çox çalışın, az istifadə eləyin. Baxın, burada olan highlighterdan biraz götürəcəm. Çox az, bir balaca götürdüm. Biraz bura, biraz da bura. Yəni universitetə bilmirəm də. Çalışın çox az. Biraz burun üstünə, biraz da alın nahiyəsinə çox cüzi eləyə bilərsiz. Hətta biraz çoxdur. Ona biraz bu burun üstünə alın. Yəni çox paraldamağını istəmirəm. İndi keçək dodaqlarımıza. Dodaqlarımız üçün e, rəngli nəmləndiricilər də var. Məsəl üçün Nivea-nın narlı, çiyələkli, vişnəli dodaq nəmləndiriciləri var. Yəni bir çox marketlərdə də satılır bunlar. E, onları da istifadə edə bilərsiz bir balaca dodağınıza. E, yox, əgər eyeliner karandaş pomada istifadə etmək istəyirsinizsə, Goldrolsun var, Farmasin Flormar-ın var. Bir çox münasib qiymətli brendlərin e, dodaq qələmləri və dodaq pomadaları var. Onlardan istifadə edə bilərsiz. Məndə də indi hal hazırda qoldur olsun 501 nömrəli belə bir dodaq karandaşı var. Onu dodaqlarıma çəkəcəm. Dodağı da yəni qızardıb getməyə ehtiyac yoxdur. Bir balaca nude rəng eləyirsiz. Konturu bütün çinə də çəkirəm. Əgər dodaqlarınız kiçikdirsə, onu da biraz objon verə bilərsiniz. Həcmiyənə verə bilərsiniz. Onu da abartmadan sözsüz ki, bir balaca poara da etdiyimiz makyaj orta sinif şagirdlərinə aid deyil. Yalnız universitet tələbələri üçündür. İnşallah siz də böyüyün, universitetə qəbul olun. İyi başlayın özünüzə. Yavaş-yavaş incə toxunuşlarla makiyaj eləməyə. Mənim ən sevdiyim e, dodaq crayon karandaşı var. Karandaş daha doğrusu karandaş formasında pomadası var. Golden Rose-un 14 nömrəli onu çəkəcəm dodaqlarıma. Baxın necə gözəl rəngi var. Gündəlik üçün ideal bir e, pomadadır. Çox-çox gözəldir. Həm rəngi gözəldir, həm teksturası çox gözəldir. Yəni yapışqan deyil, çox yüngüldür. Ağırlıq hiss etmirsiniz dodağınızda, qabıqlanma olmur. Yəni 3-4 saat dodağınızda rahatlıqla qalır, hətta daha çox qala bilər. Son olaraq isə finish olaraq isə MAC-ın Prep and Primer-ını istifadə eləyəcəm. Siz də bunun e, münasib qiymətində olan NYX-ın siz istifadə eləyə bilərsiniz. Məsələn, çox gözəl e, sabitləyici spreyi var. Mən indi hal-hazırda MAC-ınkindən istifadə eləyirəm. Belə mülvaram ki, bəyəndiniz. Baxın, belə bir makiyaj alındı. Belə dostlar, bu videonun da artıq sonuna gəldik. Makiyajımız belə idi. Ümidvaram ki, bəyəndiniz. Sadə, gündlük bir makiyajdır, yəni çox sadədir. Bir daha təbrik edirəm tələb adını qazanan ə, bütün tələbələrimizi. Bu arada dostlar, kanalıma abunə olun mütləq, like eləyin, bildirimlər bölümündən zınqır ov var orada. Onu açın ki, yeni videolar qoyduqda xəbərdar olasınız. Belə, ümidvaram ki, makyajımı bəyəndiniz. Gələn videoda görüşənədək, bir videomun da sonuna gəldik. Hələlik sağ olun.